Dünyada ilk dəfə olaraq onlarla insanda sıçovul hepatiti ilə yoluxma halları müəyyən edilib. İspaniyalı emin adamları dünyada ilk dəfə olaraq yeni və hələ də az öyrənilmiş xəstəliyi olan sıçovul hepatiti Y virusuna yoluxma ilə bağlı onlarla hal aşkar etdiklərini bəyan ediblər. Hepatit üzrə ixtisaslaşan institut əməkdaşı Rivero Juarez 10 xəstəxanadan 250-dən çox kəskin açıqlanmayan hepatiti olan xəstələrdən nümunələri təhlil edərək 40 hadisə tapdıq, dedi. Elm adamları Roka Hep Virus Ratio adlı infeksiya ilə ilk dəfə 2010-cu ildə qarşılaşıb, lakin uzun müddət onun yalnız sıçovullara təsir etdiyini zənn edilib. 2018-ci ildə insanda sıçovul hepatiti ilə ilk yoluxma halı qeydə alınıb.